Mədaltı vəz xəstəliklərinin ev şəraitində xalq təbabəti ilə müalicəsi. Mədaltı vəzi insan orqanizmdə vacib orqanlardan biri hesab edilir və həzm sistemində yaxından iştirak edir. Bu orqanın xalq təbabəti üsulları ilə müalicəsi sağlamlıqla əlaqədar bir çox problemlərin aradan qalxmasına səbəb olur. Aşağıdakı təbii vasitələrdən istifadə etməklə ev şəraitində mədaltı vəz xəstəliklərini aradan qaldıraraq bu problemlərdən azad olmaq mümkündür. Mədaltı vəzin xalq təbabəti ilə müalicəsi 1. Şüyüd toxumu. Bir çay qaşığı şüyüd toxumu bir stəkan qaynar suya əlavə edilir. Bir saat sonra dəmləmə hazır olur və daxilə qəbul edilir. Bir stəkan dəmləmə gün ərzində az-az içilərək qəbul edilir. 2. Yulaf. Yulaf mədaltı vəzə müsbət təsir edən qidalardandır. Yağ və duz əlavə edilmədən suda bişirilən yulaf yemək mədaltı vəz fəaliyyətini yaxşılaşdırır. Müalicə məqsədi ilə yulafı bir həftə ərzində gündə bir neçə dəfə qəbul etməlisiniz. Bu zaman yulafın üzərinə qaynar su tökülür və gün ərzində 3 dəfə yarım stəkan olmaqla qəbul edilir. 3. Yulaf südü. Pankreatit zamanı yulaf südündən istifadə etmək xəstəlik əlamətlərinin azalmasına və aradan qalxmasına səbəb olur. Yulaf südü yulaf dənələrindən hazırlanır. Yarım stəkan yulaf təmiz yuyulur və üzərinə yarım litr qaynar su əlavə olunub qaynamağa qoyulur. Qaynamağa başladıqda odun istisi azaldılır və qarışım zəif odun üstündə 45 dəqiqə müddətində qaynadılır. Sonra bişmiş yulaf qazanın içərisində taxta döyənəklə əzilir və yenidən yarım saat zəif odun üzərində qaynadılır. Sonra qarışım süzülür. Süzülmə zamanı tənzifdən deyil, kapron corabdan istifadə etmək lazımdır. Qarışım süzüldükdə südə bənzər maye əldə edilir. Bu süd hər qida qəbulundan öncə yarım stəkan qəbul edilməlidir. Müalicə zamanı südə bənzər maye 2-3 gün içilir və yenidən yulaf südü hazırlanır. 4. Limon cəfəri sarımsaq. 1 kg limon, 300 qram cəfəri və 300 qram sarımsaq götürülür. Limonun tumları təmizlənir, amma qabığı soyulmur. Sonra hər üç məhsul ət maşınından keçirilərək qarışdırılır. Qarışım şüşə qaba tökülür və soyuducuda saxlanılır. Bu qarışımdan gündə 3 dəfə olmaqla bir çay qaşığı yeməkdən əvvəl qəbul edilir. Xalq təbabəti yolu ilə mədaltı vəzi müalicə edərkən, müalicənin effektini artırmaq üçün çiyələk, qaragilə və yemişən yarpaqlarından hazırlanmış dəmləmə içməkdə də fayda var. 5. Qarabaşaq, kefir. Qarışım axşam hazırlanmalı, səhəri gün qəbul edilməlidir. Qarışımın hazırlanması üçün yarım litr kefirə bir stəkan qarabaşaq əlavə edilir və qarışdırılır. Qarışım axşamdan səhərə qədər dincəlməyə qoyulur. 12 saatdan sonra qarışım iki hissəyə ayrılır, bir yarısı səhər, digər yarısı isə axşam yeyilir. Bu müalicə ən azı 2-3 gün başqa qida qəbul edilmədən tətbiq edildikdə daha çox faydalı olur. Müalicə müddətində buğda bişirilmiş tərəvəzlər yemək mümkündür. Bəzən bir neçə ədəd meyvə yemək də müalicəyə pis təsir göstərmir. 3 gün müalicə olunduqdan sonra 10 gün fasilə verib yenidən müalicəni tətbiq etmək mədaltı vəz üçün çox faydalıdır. Bu müalicəni tətbiq edənlər onun faydasını qısa müddət ərzində görürlər. Müalicədən sonra orqanizm yüngülləşir. Mədaltı vəzin ağrıları dayanır. Köp və qaz əlamətləri aradan qalxır. 6. Bitki qarışımlarından dəmləmə. Qədim zamanlarda bilicilər mədaltı vəzin iltihabı xəstəliklərini sağaltmaq üçün müxtəlif bitki qarışımlarının dəmləməsindən istifadə ediblər. Dəmləməni hazırlayarkən xırdalanmış nanə yarpaqları, şüyüd toxumu, andız kökü, quşotu yarpaqları, dazotu və keşnişdən istifadə edilib. Hər bitkidən 2 çay qaşığı götürülərək qarışdırılır və üzərinə 2 stəkan qaynar su əlavə edilib, 1 saat müddətində dəmlənir. Dəmləmə səhər və axşam yarım stəkan olmaqla qəbul edilir. Nəzərə almaq lazımdır ki, dəmləmə hər səhər hazırlanmalı, gün ərzində qəbul edilməli və sabahki gün üçün təzə dəmləmə hazırlanmalıdır. 7. Ağcaqovaq kökündən hazırlanan cövhər.
Ağcaqovaq meşəsi yaxınlığında yaşayan kənd əhalisi qaraciyər, mədə və mədaltı bəzin fəaliyyətinin yaxşılaşması üçün bu ağacın kökündən istifadə edir. Müalicə məqsədi ilə gənc ağcaqovaq ağacının kökü toplanır. 300 gram təmiz yuyulmuş kökün üzərini örtəcək qədər su tökülür və yarım saat qaynadılır. Qaynadıqdan sonra qarışım 12 saat müddətində dəmlənməyə qoyulur və suyun içərisindəki ağcaqovaq kökü çıxarılır. Bu sudan 50 ml olmaqla gündə 2 dəfə səhər və axşam içilir. 8. Kartof şirəsi. Pankreatindən əziyyət çəkən şəhər əhalisi üçün ən əl çatan müalicə kartof şirəsi ilə aparılan müalicə üsuludur. Bu zaman 2 orta boy ölçüdə olan kartof götürülür, yaxşıca yuyulur, qabığı soyulur və sürtkəcin xırda gözündən keçirilir. Əldə edilən kütlə tənzifdən süzülür və yarım stəkan səhər və yarım stəkan axşam olmaqla qəbul edilir. Yadda saxlamaq lazımdır ki, kartofun tərkibində nişasta olduğu üçün bu müalicəni 14 gündən çox tətbiq etmək məsləhət görülmür. Müalicə müddəti bitdikdən sonra fasilə verib yenidən davam etmək mümkündür. Kartof şirəsi ilə müalicə ev şəraitində aparıldığına görə, onu fasilələrlə 3 dəfədən çox tətbiq etmək məsləhət görülmür. 9. Qatıqla müalicə. Bu süd turşusu məhsulunu daxilə qəbul etmək mədaltı bəz fəaliyyətinin yaxşılaşmasına səbəb olur. Yatmazdan əvvəl qatıq və ya kətan toxumu əlavə edilmiş qatıq içmək mədaltı vəzi üçün çox faydalıdır. Qatıqda isladılmış pambıq parçanı mədə nahiyyəsinə qoyub bağlamaq da mədaltı vəzin fəaliyyətinə müsbət təsir göstərir. Bu zaman qatıqlı parçanın üstü selofanla örtülməli və həmin nahiyyə qalın yun şərflə bağlanmalıdır. Bu müalicə pankreatit əlamətlərinin azalmasına və yüngülləşməsinə səbəb olur. 10. Bitki dəmləməsi. Çoban yastığı, gülünbahar və solma çiçəyi otlarından hazırlanmış bitki dəmləməsi pankreatit əlamətlərini aradan qaldırır. Bitki qarışımından bir qaşıq götürülür və bir stəkan qaynar suda 30-40 dəqiqə dəmlənib içilir. 11. Sirinç. Bir xörək qaşığı xırdalanmış sirinç kökü 200 ml qaynar suda 20-30 dəqiqə qaynadılır və soyduqdan sonra qəbul edilir. Bu dəmləməni gün ərzində 3-4 dəfə qəbul etmək lazımdır. Dəmləmə pankreatit ağrılarını aradan qaldırır. 12. Göyüş ağacı. Göyüş ağacının yarpaqlarını xırdalayıb üzərinə qaynar su əlavə edərək 30 dəqiqə saxladıqdan sonra içmək mədaltı vəz xəstəlikləri zamanı çox faydalıdır. 13. Ayı pəncəsi. Ayı pəncəsi kökünün xırdalanmışından bir xörək qaşığı götürülür və üzərinə 200 ml qaynar su əlavə edilib 3 saat dəmləməyə qoyulur. Sonra dəmləmə 10 dəqiqə ərzində zəif odda qaynadılır. Qarışım süzülür və yeməkdən əvvəl gündə 3 dəfə yarım stəkan olmaqla qəbul edilir. 14. Zirə kökü. Zirə kökü mədaltı vəz xəstəlikləri zamanı istifadə edilən xalq təbabəti vasitələrindən biridir. Bir xörək qaşığı zirə kökü. Bir stəkan qaynar suda saxlanılır, soyduqdan sonra süzülür. Qarışım yeməkdən əvvəl bir çay qaşığı olmaqla qəbul edilir. 15. Mineral sular. Ev şəraitində mədaltı vəzin müalicəsi zamanı mineral su sayılan Yisuntiki nömrə 4-dən istifadə etməkdə fayda var. Bu zaman isə mineral suyun qazsız olması vacibdir. 16. Adi kasnı. 2 çay qaşığı adi kasnı kökü xırdalanır və üzərinə 1 stəkan qaynar su əlavə edilir. Soyduqdan sonra dəmləmə süzülür və gün ərzində udum-udum içilir. Ehtiyat tədbirləri və əks göstərişlər. Nəzərə almaq lazımdır ki, mədaltı vəzi həyat əhəmiyyətli orqanlardandır və onun xalq təbabəti üsulları ilə müalicəsi zamanı çox diqqətli olmaq lazımdır. Onu da yadda saxlamaq lazımdır ki, hər bir orqanizm bu müalicə metoduna müxtəlif cür reaksiya verir. Müalicə zamanı ekoloji cəhətdən təmiz olan ağcaqovaq kökündən istifadə olunmalıdır. Kartof şirəsi ilə müalicə olunan zaman tərkibində zəhərli maddələr olan kartofdan istifadə etmək məsləhət görülmür. Müalicə ağartı məhsulları ilə aparıldığı zaman isə məhsulların təzəliyinə və keyfiyyətinə diqqət etmək vacibdir.
Hər bir orqanizmin müalicəsi zamanı istifadə olunan məhsullara qarşı həssaslığına və diqqətlə yanaşmaq lazımdır. Bəzi insanların orqanizmi bəzi bitkilərə qarşı həssas ola bilir. Bu isə allergiya reaksiyalarının baş verməsinə səbəb olur. Arterial təziki aşağı olanlar nanə tərkibli qarışımlardan, yüksək temperaturu olanlar isə dazotu tərkibli bitki dəmləmələrindən istifadə edərkən diqqətli olmalıdırlar. Fitoterapiya zamanı allergiya əlamətlərinin meydana çıxa biləcəyini yaddan çıxarmamaq lazımdır.